Çin səddi. Bəşər tarixində gələcək nəsillərə insan əli ilə tikilmiş çox heyrətamiz möcüzələr yadigar qalmışdır. Onlardan biri də böyük Çin səddidir. Çinlilər bu səddə Vanli Çançen deyirlər. Sarı dənizin Liudon körfəzinin sahillərindən başlayıb Çinin şimal sərhədləri boyunca uzanan və Qobi səhralarından keçən səddin ümumi uzunluğu 4250 kilometrdən artıqdır. Böyük Çin səddi ilk dəfə eradan əvvəl 221-ci ildə Çin imperatoru Çin Şi Huandi tərəfindən cəmi 10 ilə tikilmişdir. Sonralar bu müdafiə xəttinin tikintisi 100 illərlə davam etdirilərək 10.000 li uzadılmışdır. Çincə 1 li təqribən 576 metrdir. Çin imperatorluğunun əsasını qoyan və Çini ən güclü dövlət kimi formalaşdıran imperator Çin Şi Huandi bu nəhəng divarı öz dövlətini şimalda yaşayan köçəri xalqların qəfil hücumlarından qorumaq üçün çəkdirmişdi. Həmin səddin bir tarixi əhəmiyyəti də ondan ibarət idi ki, o dağınıq və tayfa halında yaşayan Çin xalqının milli birliyinin əsasını qoymuşdur. Və bu dağınıq xalqlar əl-ələ verərək dünyanın ən uzun və ən nəhəng daş divarını tikmişdilər. Səddin tikintisi ayrı-ayrı hissələrə bölünmüşdü və hər hissəni vahid plan əsasında bir tayfanın, qəbilənin əhalisi tikirdi. İmperator Çin Şi Huandi tikintiyə ümumi rəhbərliyi qoşun böyüyü Mentiana tapşırmışdı. Mentian isə tikintini vaxtında, yəni 10 il müddətinə tikib başa çatdırmaq üçün 350 min əskəri və 100 minlərlə mülki adamı işə cəlb etmişdi. Mülki adamların içərisində şəhərli ustalar, əkinçi kəndlilər və 10 minlərlə həbsxana məhkumları vardı. İmperator istəyirdi ki, onun tikdirdiyi nəhəng daş divarı heç bir qüvvə yıxa və ondan aşa bilməsin. Səddin birinci hissəsinin uzunluğu 2450 kilometr olmalı idi. Uca dağlardan, dərin dərələrdən, susuz səhralardan keçən bu tikinti çox çətin şəraitdə aparılırdı. Tikintiyə inşaat materialları əllə daşınırdı və buna da 100 minlərlə insan əməyi sərf edilirdi. Mentian əvvəlcə səddin hər 100 metrliyində ucaldılan gözətçi qüllələrinin tikintisindən başladı. Bu sayaq qüllələrin sayı 25 mindən çox idi. Hər birinin hündürlüyü 12 metrə çatan qüllələr tamamlandıqdan sonra qüllələrin arasında hündürlüyü 7,5 metrə, bəzi yerlərdə isə 10 metrə çatan və qalınlığı 5,5-6,5 metr olan daş divarlar tikilirdi. Səddin bayır tərəfi yad torpaqlar adlanırdı. Buna baxmayaraq, ölkənin mühafizəsini yaxşı təşkil etmək naminə həmin yad torpaqlarda da 15 mindən çox gözətçi qüllələri tikilmişdi. Qüllədəki gözətçilər gündüzlər tüstü ilə, gecələr isə tonqal qalamaqla düşmənin gəldiyini xəbər verirdilər. Deyildiyi kimi, 2450 kilometrlik səddin tikintisi cəmi 10 ilə, eradan əvvəl 230-cu ildə başa çatdırıldı. Bu şərəfə imperator Çin Şi Huandi Mentianı böyük mükafatlarla təltif elədi. Amma imperator bilmədi ki, bu nəhəng səddi tikib qurtarana qədər qarda, şaxtada, səhralarda acılıqdan, susuzluqdan, soyuqdan və ağır əməkdən ildə 400 mindən çox işçi həlak olmuşdu. Məhz buna görə də həmin dövrdən Çində belə bir xalq misalı yaranıb. Hər kərpicin sayı qədər insan udan bu divarlar dünyanın ən uzun qəbristanlığıdır. Bu deyimdə böyük həqiqət vardı. Çünki ölən adamlar Mentianın əmri ilə qala divarlarına hörülürdü. Sədd tikildikdən sonra onun mühafizəsi çox ciddi qorunurdu. Belə ki, bir neçə qülləni qoruyacaq 145 nəfərlik hərbi qarnizon həm səddi, həm də səddin istivarları boyu tikilmiş ambarları mühafizə edirdi. Səddin üstü çox geniş və enli idi. Divarların üstü ilə 4 piyada əskər və ya 3 atlı yan-yana gedə bilirdi. Divarların üstünə qalxmaq üçün iç tərəfdən çoxlu pilləkənlər qurulmuş və yağış qar suyunu kənara atmaq məqsədi ilə daş novlar qoyulmuşdur. Sonraki bir neçə əsrdə böyük Çin səddi daha 2000 kilometr uzadılaraq dünyanın ən böyük, ən uzun səddinə çevrilmişdir.
Lakin o yeni eranın 6-cı əsrindən başlayaraq Türk imperiyalarının güclü ordularının önünü saxlaya bilmir və öz keçilməz, aşılmaz müdafiə funksiyasını itirir. Orta əsrlər tarixindən məlumdur ki, qədim Türk hökmdarları Bilgə Xaqan, Mate, həmçinin Monqol imperatoru Çingiz xan Böyük Çin səddini aşaraq ölkənin içərilərinə yerimişdilər. Min sülalə imperatorluğu dövründə Böyük Çin səddi yenidən bərpa edilərək bir daha Çin xalqını vahid məqsəd, Çin dövlətini yadellilərdən qorumaq uğrunda birləşdirildi. Elə o dövrdən də Böyük Çin səddi öz müasir görkəmini qoruyub saxlamışdır. Hazırda bu nadir və qeyri-adi tikinti qədim dünya insanlarının əli ilə tikmiş ən böyük möcüzələrindən biri olmaqla Şərq aləminin nadir tarixi memarlıq və maddi mədəniyyət abidələrinin də ən qiymətli incisi hesab edilir. Hər ilçinin şərqindən qərbinədək 4450 kilometrlik bir məsafədə uzanan Böyük Çin səddinin tamaşasına dünyanın müxtəlif ölkələrindən milyonlarla turist gəlir. O nazik bir xət kimi Çin boyu uzandıqca uzanır. Böyük Çin səddi ölkənin ən böyük və ən möhtəşəm sənət abidəsi 3000 ildir ki, Çinin simvoluna çevrilərək yaşayır. Və bundan sonra da 1000 illərlə yaşayaraq gələcək nəsilləri əzəməti və qeyri-adiliyi ilə heyrətdə qoyacaqdır. Sonuncu hesablamalara görə Çin səddinin uzunluğu 21196 kilometr olduğu müəyyənləşmişdir. Ölçməni 2007-ci ildən başlayaraq Mədəni İrs üzrə Dövlət Administrasiyası aparmış və 2012-ci ildə yekunlaşdırmışdır. 1987-ci ildən etibarən sədd UNESCO tərəfindən mühafizə altındadır. Beləcə bu videomuzun da sonuna gəldik. Bir-birindən maraqlı elmi videolar izləmək üçün Nə Olsa kanalına abunə olun. Bir sonraki videoda görüşənədək hələlik.